Afrika'nın el fortepiyanosu veya kalimba. Ənənəvi mərasimlərdə peşəkar musiqiçilər tərəfindən ifa edilən Afrika xalqına məxsus ən qədim və geniş yayılmış musiqi aləti. Bu alət olduqca virtuozdur. Daha çox melodik parçaların ifası üçün nəzərdə tutulsa da, ondan həm də akordlar ifa etmək mümkündür. Daha çox müşahidçi alət kimi istifadə olunur. Böyük ölçülü kalimbalar Afrika musiqisinin ritmlərinə təkrar olunmaz bəm, səsküy verir. Kiçik ölçüləri isə tamamilə sihirli, körək səslənmə yaradır ki, bu da onu daha qulağa yatımlı edir. Son zamanlar ölkəmizdə də sürətlə yayılan musiqi alətinə olduqca böyük maraq var. Xüsusilə sosial şəbəkələrdə kalimba ifalarını paylaşanların sayı xeyli çoxdur. Kalimbanı bu qədər cəlb edici edənsə onun ölçüsü və rahatlığıdır. Haradasa təxmini 7-8 yaşım olardı. Atam evimizə piyano almışdı. Və özünün də çox gözəl musiqi duyumu var idi və çox da gözəl ifa etməyi bacarırdı. Düşünürəm ki, musiqi sevgisi, musiqi duyumu mənə atamdan keçib və təsadüfi də deyil ki, mən ali təhsilim Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin musiqi fakültəsi qanun aləti üzrə almışam. Bir dəfə YouTube-u açdım, gördüm ki, belə bir musiqi aləti ifa eləyirlər, paylaşırlar və başladım araşdırmağa. Formalı korpus üzərində bir neçə sıra taxta yerləşir ki, bu da səsin mənbəsidir. Mürəkkəb nümunələrində tısbağa çanağından parçalanmış ağac, balqabaq gövdəsinin, oyğundan hazırlanmış rezonator səthi üzərinə 4-dən 30-a qədər dilçəklər bərk edilir. Hündür astana dilçəklərin səslənməsini məhdudlaşdırır. Kalimbanın üzərində notlar hərf qarşılığı ilə verilir. Məsəl üçün, F notu fa notudur. D ilə işarə olunan not re notudur. C ilə işarə olunan not do notudur. Deməzdim ki, imkanları çox genişdir, amma müəyyən musiqiləri ifa etmək mümkündür bu alətdə. Köklənmə prosesinə gəldikdə isə xüsusi proqramlar var ki, həmin proqramlar telefona yüklənilir və bu kiçik çəkici vasitəsilə sadəcə belə toxunuşlar edərək alət köklənilir. Bu maraqlı və sihirli kalimba alətinə baş barmaqların yüngül toxunuşları vasitəsilə gözəl musiqilər səsləndirmək mümkündür. Gülnar Elqarqızı, Emin Tağıyev, Teleseher.